Avropa Komissiyasına və Avropa Şurasının Parlament Assambleyası ilə olan münasibətlərə istinad etdiniz. Əslində bizim həmin digər qruplarla münasibətlərə gəldikdə bunların arasında çox böyük fərq var və komissiya ilə gəldikdə bizim münasibətlər müxtəlif olmuşdur və cənab Borrellin Avropa diplomatiyasının rəhbərlik etdiyi dövrdə bizim aramızda olan münasibətlər, Avropa Komissiyası ilə Azərbaycan arasında əlaqələr demək olar ki, tam uçuruma getmişdir. Torpaqlarımızın 30 illik işğalına, yüzlərcə kənd və şəhərlərimizin, tarixi, dini və mədəni abidələrimizin dağıdılmasına daim etinasız qalmış, 1 milyon qaçqın və məcburi köçkünün insan hüquqlarının pozulmasını görməzdən gəlmiş Avropa Parlamenti 44 günlük vətən müharibəsi və antiterror tədbirləri nəticəsində ərazi bütövlüyümüzün və suverenliyimizin bərpasına, beynəlxalq hüququn norma və prinsiplərinin həyata keçirilməsinə Azərbaycan əleyhinə ondan artıq rüsvayçı qətnamənin qəbulu ilə cavab verib. Təkcə 2021-ci, 2026-cı illər ərzində Avropa Parlamenti Azərbaycana münasibətdə 14 qərəzli qətnamə qəbul etmişdir. Və bu qərəzin, bu hücumun əsasında dayanan məsələ də odur ki, Azərbaycan öz ərazi bütövlüyünün suverenliyini hərbi siyasi vasitələrlə təmin edibdir və bunlar burada deməli Ermənistanın yanında səhv bir istiqamətdə yer alırlar və yaxud da ki, regionda olan hadisələr təhrif olunmuş münasibət sərgiləyirlər. Dəfələrlə sübuta yetirilib ki, Avropa Parlamentində qətnamələrin qəbulu prosesi konkret maraq qrupları tərəfindən məqsədli şəkildə idarə edilir. Müşahidələr göstərir ki, Avropa Parlamenti üzvlərinin əksəriyyətinin səs verdikləri qətnamə layihələrinin nəinki mahiyyəti, hətta mətni barədə heç bir anlayışı olmur. Müxtəlif maraq dairələrinə ödənişli xidmətlər göstərən Avropa Parlamentinin qətnamələri də bir qayda olaraq əldə edilən maddi mənfəətin əvəzi rolunu oynayır. İndi isə biz deyə bilərik ki, bəzi korrupsiya uğramış şəxslər, tutaq ki, cənab Okampo'nun beynəlxalq məhkəmənin keçmiş nümayəndəsi öz fikrini də bildirmişdir və bilirsiniz, o müəyyən bir maliyyə mənbəyindən yararlandı və bir erməni oliqarxı əslində Ermənistanla bağlı olan məsələlərdə ona dəstək vermişdir. Bütün bu anti-Azərbaycan qrupu Avropa Komissiyasında mövcud idi və düşünürük ki, cənab Borrell ümid edirik ki, bir dəfəlik olaraq siyasətdən gedibdir və o vaxtdan bəri bizim münasibətlər yaxşılaşmağa başladı. Xüsusən də biz gördük ki, qarşılıqlı şəkildə həmin münasibətlərin yenidən başlanılmasına böyük bir ehtiyac vardı və biz bunu dəstəklədik. Bəlli idi ki, 2025-ci il 8 avqust tarixli Vaşinqton samiti ABŞ prezidenti Donald Trumpın səmimi vasitəçiliyi nəticəsində Azərbaycan-Ermənistan sülh prosesində əldə olunmuş irəliləyiş bir sıra dairələrin maraqlarına cavab vermir. Müvafiq proseslərdə iştirak və müdaxilə imkanlarını itirən həmin dairələr regionumuzda sülh, sabitlik və əməkdaşlığın təşəbbüsçüsü olan Azərbaycana qarşı belə bəsit addımlarla həmin prosesləri dolayı yolla əngəlləməyə cəhd etdilər. Azərbaycanın təbii ki, mövqeyi bununla bağlı çox sərtdir. Bu, beynəlxalq hüquqa əsaslanır, milli maraqların qorunmasına əsaslanır. Biz, Prezident İlham Əliyevin də çıxışında vurgulandığı kimi, AŞPA tərəfindən müvafiq addımların atılmasını gözləyirik. Azərbaycanın səs hüququnun bərpa olunmasından bağlı. Yəni, bu selektiv, ikili standartlar üzərindən olan yanaşmaya son qoyulmalıdır. Yəni, Azərbaycanla bərabər tərəfdaşlıq bərpa olunmalıdır. Bugün region ölkələri ilə əlaqələrini genişləndirən Azərbaycan, Avropa Komissiyası ilə münasibətlərin çox mühüm mərhələsindədir. Avropa İttifaqı öz mənafələrinə uyğun olanda Azərbaycana daha çox diqqət ayırır. Öz imkanları məhdudlaşan zaman, Azərbaycana ehtiyacı olan zaman daha obyektiv davranmağa çalışır. Bax, məsələnin mahiyyəti bundan. Bu bir daha əslində Avropa İttifaqı ilə bugünkü münasibətlərimiz kontekstində keçmişə səyahət olaraq Azərbaycana qarşı bu əməkdaşlıq təcrübəsi tarixində haqsızlıqların olduğunu da ifadə edilməsidir. Bu tarix yaddaşmaq üçün çox vacib bir məsələdir. Bugün Azərbaycan güclüdür.
Əslində burada önə çıxan Azərbaycanın gücüdür, iqtisadi gücüdür. Azərbaycanın öz coğrafiyasını geostrateji kommunikasiyalar qovuşmasına çevirməsidir ki, Avropa artıq buradan faydalanacaqdır. Ona görə də Azərbaycanla Avropa İttifaqı arasında münasibətlər get-gedə yaxşılaşmağa başlayıbdır. Bu ilin martında Avropa İttifaqı Şurasının prezidenti Antonio Costa, may ayında isə Avropa diplomatiyasının rəhbəri Kaja Kallas ölkəmizdə səfərdə olublar. Bu yaxınlarda isə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Azərbaycana səfər edib. 6 ay ərzində 3 ali Avropa rəsmisinin ölkəmizə səfəri göstərir ki, Avropa İttifaqı rəhbərliyi artıq Azərbaycana yalnız enerji tərəfdaşı deyil, geosiyasi gücü və önəmi olan dövlət kimi yanaşır. Avropa İttifaqı indi regiona qlobal qapı təşəbbüsündən gəlir. Bu qlobal qapı, Global Gateway, Avropa İttifaqının 400 milyard avroluq dəyəri olan nəhəng strategiyasıdır və burada tranzit nəqliyyat məsələləri önəmli yer tutur və bu layihə üzərindən Avropa İttifaqı Naxçıvan dəmir yolunun, Bakı limanının deməli bağlı məsələlərin maliyyələşdirilməsində iştirakçı olmaq istəyir və bu çox təqdirə layiq bir məsələdir. Eyni zamanda xanım von der Leyen səfəri zamanı Azərbaycan və Avropa İttifaqı arasında regional bağlantı tərəfdaşlığını təklif elədi və bu regional bağlantı tərəfdaşlığı uzun müddətli bir strategiyadan xəbər verir. Avropa İttifaqı Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Ticarətin 40%-dən çoxu üzv dövlətlərlə, Cənubi Qafqazda isə ticarətin təxminən 70%-i Azərbaycanla aparılır. Bugün ölkəmizin qaz ixracının yarısı Avropa İttifaqının üzv dövlətlərinə gedir və bütövlükdə Avropa İttifaqının 10 üzvü Azərbaycan qazını alır. Azərbaycan o ölkələrdəndir ki, enerji sahəsində böyük dərəcədə siyasi səylər qoyub, diplomatik fəaliyyət apararaq neftimizin, qazımızın nəqli üçün infrastrukturun qurulmasına maliyyə sərmayələri yatırır. Bir sözlə, bugün Avropa Komissiyası ilə əməkdaşlığın genişləndirilməsi və tərəfdaşlığın gücləndirilməsi istiqamətində görünməmiş dinamika müşahidə olunur. Cənab Prezident Əliyev, Avropa İttifaqı bu regionun parlaq gələcəyinə inanır. Gəlin bir yerdə çalışaq ki, Cənubi Qafqaz Qafqazda sülh tam bərqərar olunsun və bizim əməkdaşlığımız əbədi olsun. Təşəkkür edirəm diqqətinizə görə. Turab Hacızadə, Təxminə Babayeva, NTV Xəbər.